Salam dəyərli izləyicilər, hər birinizi yenidən xoş gördük. Bugün sizin də isim mövzusunu davam edib yekunlaşdıracağıq. Amma ilk öncə onu bildirim ki, onlayn dərslərimizə yazılmaq və onlayn dərslərimizdən və yaxud da ki, bu videolarımızdan yararlanmaq istəyirsinizsə, kanalımıza abunə olun, bizi təqib edin. Suallarınız varsa şərh bölməsində yazın, cavablandıraq. İndi isə keçək dərsimizə. Getdik. İsim bölməsinin ismin quruluşca növləri, məna növləri, sayılan sayılmayan isimlər və ismin cəmlənməsi, təki və cəmi. Bu barədə ətraflı izah verdik. Yenə də sualınız olarsa, dediyim kimi, şərh bölməsində yazın, sizə geri dönüş edəcək. İndi isə bugün başlayırıq ismin yiyəlik halı və bununla da isim bölməsini yekunlaşdıracağıq. İsmin yiyəlik halı. Gəlin ilk öncə anlayaq. Yiyəlik hal, Azərbaycan dilindəki ismin yiyəlik halı və İngilis dilindəki ismin yiyəlik halı. İki dili qarşılıqlı müqayisəli şəkildə öyrəndiyiniz zaman bir qaydanı daha yaxşı başa düşə bilərsiniz. İsmin yiyəlik halı Azərbaycan dilində ın, in, ün şəkilçisi vasitəsilə düzəldirsə, bu İngilis dilində apostrof s şəkilçisi vasitəsilə düzəlir. Yəni ismin yiyəlik halı şəkilçisi əsasən canlı isimləri üçün apostrof s-dir. Bir də of sözünü vasitəsilə də ismin yiyəlik halı düzələ bilir. Gəlin görək, bəs s apostrof deyə, bəzi qrammatika kitablarında apostrof s və s apostrof deyə keçir. O nədir? Biz cəm şəkilçisini keçəndə Azərbaycan dilində larlər kimi tərcümə olunan cəm şəkilçisinin s və yaxud es olduğunu öyrənmişdik. Əgər cəm ismin larlər s-es olaraq s-es ilə cəmlənən cəm ismin yiyəlik halını düzəldərkən larlər üzərinə əlavə edirik ön, in. İngilis dilində bunu çevirdiyimiz zaman s və yaxud es fərqi yoxdur. Cəm şəkilçisi üzərinə yiyəlik şəkilçisini əlavə etdiyimizdə yiyəliyin öz s-i ixtisara düşür. Niyə? Çünki İngilis dilində qrammatik şəkilçilər azdır və mövcud qrammatik şəkilçi ikisi eyni anda gələndə birinin s-i ixtisara düşür və yiyəlikdən sadəcə apostrof qalır. Bu o demək deyil ki, biz deyək ki, cəm isimlərin yiyəlik halı sadəcə apostrofla düzəlir. Cəm ismin yiyəlik halı, misal üçün, mən sözünün cəmi məndir. Amma yiyəlikdə apostrof s olacaq. Amma boy sözünün cəmi boysdur. Burada s, lar, lər şəkilçisidir. Düzdür? S, lar, lər şəkilçisidirsə, oğlanların deyəndə biz bura sadəcə apostrof artırmış olacaq. Gəlin indi qayda üzərində ekranda baxaq. İsmin yiyəlik halı, ismə apostrof s və yaxud tək apostrof. Niyə tək apostrof? Baxın, s burada cəm şəkilçisidir və apostrofdan sonraki s düşdüyü üçün apostrof tək qalır. Tək apostrof s və of sözünü artırmaqla düzəlir. Hər üçünün mənası ın, in, ün olur. Amma istisnai hallar var ki, İngilis dilində yiyəlik haldır, amma bizim ana dilimizin qrammatik qaydasına görə onu tərcümə edəndə yiyəlik hal olmayacaq. Onu da birazdan izah edəcəm. İfadələrin quruluşu, yəni istər apostrof s olsun, istər apostrof tək olsun və ya istər of olsun. Sonra da isim. Hər iki tərəfində isim gəlir. Gəlin nümunələrə baxaq. Misal üçün, the doctor's consultation. Diqqət edirsiniz, s apostrofdur. Apostrof s-dən sonra tək formada gəlibsə, anında mən bilirəm ki, o apostrofun qarşısındakı s lar, lər şəkilçisidir və apostrof da yiyəliyin s-ini itirmiş formatıdır. Olacaq həkimlər, apostrofda ın, in, həkimlərin məsləhəti. The teacher's room, müəllim təkdədir, çünki apostrof s tam gəlib. Müəllimin room, otağı, yenə də apostrofla solunda da, sağında da isim var. Hər ikisində olduğu kimi müəllimin otağı. Ofla olan birləşməyə baxırıq. The leg of the table. Apostrof s və yaxud da cəmdə s apostrof tək formada olanda tərcüməni düz formada soldan sağa edirik. Həkimlərin məsləhəti, müəllimin otağı. Amma ofla olan yiyəlik halda isə tərcümə tərsinə gedir. Stol, ın, in. Stolun ayağı formatında tərcümə olunur. Dilimizdə larlər kimi tərcümə olunan s-es şəkilçisindən sonra apostrof s yiyəlik hal şəkilçisini artırdığımız zaman yiyəlik halın s hissəsi ixtisar olunur.
Bu oldu artıq bizim sabit qaydamız. İndi gəlin müəyyən punktlarla baxaq. SES, IES və WES ilə cəmlənən isimlərə yiyəlikdə sadəcə apostrof artırılır. Misal üçün, teacher's room, müəllimlərin otağı. The boys' school, oğlanların məktəbi. The students' books, şagirdlərin kitabları. The actress' clothes, aktrisaların paltarları. Davam edirik. Soyadlar Z artiklı ilə olarsa, cəm S sonluğu ilə bitir və yiyəlikdə sadəcə apostrof S artırılır. Yəni, cəmləmlərini keçəndə dedi ki, soyadların qarşısında Z artiklı gələrsə bütöv ailəni bildirir və soyadın sonuna S cəm şəkilçisi artırılır. Və burada da dedi ki, S larlər şəkilçisindən sonra yiyəlik halın S hissəsi ixtisar olunur. Deməli, bu soyadlara da aid olmuş olacaq. The Browns, Brownlar. Z ilə Brown deyə bilmərik soyad olaraq. The Browns house, Brownların evi apostrof tək olur. Çünki apostrofdan əvvəlki S cəm şəkilçidir. The Brown böyük hərflə yazılıb, soyaddır. Apostrof S formatında olması doğru deyil. The White's clothes, White'ların paltarları. Burada The White's apostrof S doğru deyil. Qalan hallarda soyadlara apostrof S artırılır. Brown's house, qarşısında Z yoxdur. Brown'un evi, Mr. Brown's house, Dickens house. Sözün soyadın sonunda S var. O yiyəlik hal, daha doğrusu cəm şəkilçisi olmadığına görə biz orada apostrof S artırırıq. Amma istisnai adlar var ki, İngilis soyadları daha doğrusu, sonu S ilə bitəndə cəmdə sadəcə apostrof S artırılır. S cəm şəkilçisi artırmadan soyadın sonunda S olduğu üçün. Məsələn, Dickens. Bunun S olmayan formatı da düzgün sayıla bilər. Yəni, təkdə də, cəmdə də bu format olur. Bu istisnai haldır. Təkdə olan, bax, təkdə olan bütün isimlər və SES, IES, WES şəkilçiləri artırılmadan cəmlənər. Yəni, tək və cəm forması eyni olan isimlərin cəmi, hər zaman cəmdə olan isimlər, təki və cəm forması kökdən dəyişməklə cəmlənən man, men, child, children, ox, oxen və s. İsimlərin yiyəlik halında apostrof S artırılır. Yəni, orada apostrofdan sonraki S qətiyyən ixtisar olmur. The boys uniform, the teachers, the actress clothes. Baxın, burada qoşa S var, actress. Amma bu qoşa S apostrofdan əvvəlki S cəm şəkilçisi olmadığına görə mən apostrofdan sonra S-i olduğu kimi yazmalıyam, yazmasam səhv olar. Yəni, apostrofun tək olma halı yalnız apostrofdan əvvəlki S-in cəm şəkilçisi olmasıdır. Digər bütün hallarda biz apostrofu tək qoysaq o səhv olmuş olacaq. Sonra aktrisanın paltarları dediyizdə police cars, polis toplu isimdir. Bax, polislərin maşınları. The children's, apostrof S, the children's, toys, uşaqların oyuncağı. Cansız əşyaların yiyəlik hal forması of ilə düzəlir. The key of the car, maşının açarı. The window of the room, otağın pəncərəsi. The rooms of the house, evin otaqları. The leaves of the tree, ağacın yarpaqları olmuş olur. Baxırıq qeydlərimizə. Yiyəlik halın qaydası bu qədər. İndi yiyəlik halına bağlı bəzi qeydlərə baxaq. İsmin yiyəlik halı iki isimdən ibarət olur. Yəni, yiyəlik olan və yiyəlik etdiyi isim. The child's toy, sahib olan uşaqdır. Sahib olduğu isim isə oyuncaqdır. Uşağın oyuncağı və yaxud da the police cars, sahib olan polislərdir. Sahib olduğu isim isə maşınlardır. Polislərin maşınları. The doctor's advice, həkimlərin məsləhəti. The hostess questions, ev sahibəsinin sualları. Lakin, söhbətin nədən getdiyi müəyyən olduqdan sonra, yəni sahib olduğu isim nədirsə o bilindikdən sonra apostrof S-dən sonraki isim işlənməyə bilər. Misal üçün, deyirəm ki, this car is mine. Bu maşın mənimdir, mənimkidir. Maşından söhbət getdiyi bəllidir. İndi deyirəm ki, but that is my brother's. Lakin, o mənim qardaşımınkidir. Burada necə ki, that car is mine müstəqil yiyəlik əvəzində istifadə edirəm. Burada da that is my brother's car sözü orada işləndiyi üçün təkrar etməmək üçün isimsiz də gələ bilir. 2. Yiyəlikdə hər iki isim mənadan asılı olaraq tək və ya cəm ola bilər. My friend's house, dostumun evi. Amma dostumun bir neçə evi ola bilər. My friend's houses da ola bilər. Dostumun evləri. My friend's house,
dostlarımın evi bir evdir və orada mənim bir neçə, ailənin bir neçə üzvü dostumdur. Deyirəm, dostlarımın evi və yaxud da bir neçə dostumun hərəsinin öz evin nəzərdə tuturamsa, deyirəm ki, my friends houses. Birincidə isə mənim dostumun bir neçə evi ola bilərsə, onda my friends houses, dostumun evləri də deyə bilirdim. Dostlarımın evi də deyə bilərəm, dostlarımın evləri də deyə bilərəm. Bəzən birinci isim yalnız təkdə olur. Misal üçün, today, bugün bir dənədir, yesterday, tomorrow, bunlardan bir dənədir. The earth, yer kürəsi, the moon, ay, the sun, günəş, the world, dünya. Bunların hərəsindən bir dənə olduğu üçün, ikincisi olmadığına görə bunlar hər zaman təkdə olan isimlərdir. Baxırıq, today's newspaper, bugünün qəzeti. Bugündən bir daha olmayacaq. Bugün, hər günün öz bugünü var. Yəni, bugünlər deyə bilmərik. Today's newspaper yanlışdır. Bugün bir gündür. The world center, dünyanın mərkəzi. Dünyaların mərkəzi ingiliscə world sözü cəmlənmir. Ona görə də world center yanlışdır. Bəzən ikinci isim yalnız təkdə olur. Bu əsasən insan bədən üzvlərinə aid ola bilər. For example, the boy's nose, oğlanın burnu. Burundan bir nəfərdə iki dənə ola bilməz. The boy's noses yanlışdır. Yəni o formada verilərsə yanlış olmuş olacaq. Üçüncü qeydimizə baxırıq. Yiyəlikdə ikinci isimdən əvvəl sifət, feili sifət və sıra sayı işlənə bilər. Amma z artiklı, en artiklı, z, zoz işlənə bilməz. Çünki onları onsuz da yiyəlik alın özü əvəz edir. Amma təyin edici sifət, feili sifət və sıra sayı işlənə bilər. Misal üçün, the boy's favorite meal, oğlanın sevimli yeməyi. Sevimli sözü iki ismin ortasında gəldi apostrof s-dən sonra. The girl's lost bag, qızın itmiş çantası. The poet's first book, şairin birinci kitabı. Note 4, yəni dördüncü qeydimiz. Əgər isim bir neçə şəxsə aiddirsə, yəni bu qələm həm mənə, həm də Nəzrin xanıma aiddirsə, bu şərikdir artıq. Aydındır? Yəni ortaqdır. Sadəcə sonuncuya apostrof s qoyulacaq. Misal üçün, the teacher and the student's room, müəllim və tələbənin otağı. Bu otaqdan mən də istifadə edirəm, Nəzrin müəllimə də istifadə edir. Nəticə olaraq bu otaq şərikdir. Deyirəm ki, the teacher and the students və tələbənin otağı. Müəllim və şagirdin otağı ortaqdır. Tom and Mark's mother. Tom və Mark'ın anası. Ana ortaqdır. Deməli, Tomla Mark qardaşdırlar. Əgər isim ortaq deyilsə, ayrı-ayrılıqda hər şəxsin özünə aid ismi varsa, əşyası varsa, ona aid olan şəxs varsa, o zaman əgər isim ortaq deyilsə, apostrof s-lər də ortaq olmayacaq. Hərənin özünün apostrof s olacaq. Misal üçün, the teachers and the students' rooms. Müəllimin və tələbənin otaqları. Hərənin özünə aid isim olduğu zaman isə ikinci isim gələn, yəni apostrof s-dən sonraki isim mütləq cəmdə olur, sayılan isimdirsə. Tom's and Mark's mothers. Tomun və Mark'ın anaları. Artıq apostrof s-lər ayrı-ayrı qoyulduğu üçün Tom's and Mark'sda bilirik ki, hərəsinin öz anası var və bu da o deməkdir ki, onlar qardaş deyirlər. Bədən üzvləri isə heç vaxt ortaq ola bilməz. Çünki hər bir bədən üzvü hər bir şəxsin özünə aiddir. Misal üçün, Tom and Mark's eyes. Tom və Mark'ın gözləri şərik. Mümkün deyil. Çünki göz ortaq ola bilməz. Olmalıdır Tom's and Mark's eyes şəklində. 5. Mürəkkəb isimlər. Mürəkkəb isimlərin cəmlənməsini də ayrıca izah eləmişdik. Niyə? Çünki cəmlənmələrində fərqlilik var. Bəzilərində son hissə cəmlənir, bəzilərində əvvəl və son eyni anda cəmlənir, bəzilərində isə əvvəl cəmlənir sadəcə. Ona görə yiyəlik halda fərqlidir. Amma yiyəlik halı mürəkkəb isimlərdə bir xüsusiyyəti var ki, bütün mürəkkəb isimlərin yiyəlik hal şəkilçisi yalnız sonuncu hissəyə artırılır. Əgər birinci hissə cəmlənibsə, yiyəlik hal sona artırılırsa, hər zaman apostrof s olur. Yox, sona apostrof s, s-is cəm şəkilçisi ilə cəmlənirsə, bu zaman biz apostrofu tək də qoya bilirik. Baxaq, man doctor's room sonuncu hissəyə artırılır mürəkkəb isimlərdə. Baxın, man doctor's room, kişi həkimin otağı. Cəmdə men doctor's room. Burada hər iki tərəf cəmləndiyi üçün doktor sözündə s cəm şəkilçisi gəldiyi üçün men doctor's room oldu. Classmates, parents, sinif yoldaşının valideynləri. Cəmlə sinif yoldaşların valideynləri classmates, parents formasında olur. Mürəkkəb isimdir və hər iki halda təkdə də cəmdə də sona artırılır. Cəm şəkilçisi sona artırıldığı üçün s-is apostrof tək işləndir. Birinci hissəsi cəmlənən mürəkkəb isimlərdə tək və cəmdə apostrof s artırılır.
Brother-in-law's car. Brothers-in-law's car. Diqqət eləyin. Qayının maşını təkdədir. Brother-in-law apostrof S. İkincidə isə təkdən sonra cəmdədir. Brothers. Cəmlənmə birinci tərəfə artırıldığı üçün brothers. İkinci tərəfdə yenə apostrof S oldu. Yəni təkində də apostrof S, cəmində də. Səbəb də odur ki, S, yes cəm şəkilçisi ilə apostrof S yiyəlik hal şəkilçisi tam olaraq qarşı-qarşıya gəlmirsə, biz o zaman S-i ixtisar edə bilmərik. Apostrof yalnız larlar mənasını verən S-in üzərinə düşdüyü zaman S ixtisar olunur. Davam edirik. Qeydimiz, 6-cı qeydimizə baxaq. Yiyəlik halda birinci tərəfdə each other, one another, everybody, everyone, somebody, someone, anybody, anyone, nobody, no one əvəzlikləri də işlənə bilər. Yəni, bu əvəzliklərin də sonuna onun şəkilçisi apostrof S şəklində artırılır. Burada heç vaxt S apostrof ola bilməz. Misal üçün, each other's parents qarşılıq, birgəlik əvəzliyidir, reciprocal pronoun. Biri-birinin valideynləri, somebody's car, kiminsə maşını, anyone's questions, kiminsə sualları. Qeydimiz 7. Apostrof və apostrof S ölçü və vaxt bildirən isimlərlə işlənir və look şəkilçisi kimi Azərbaycan dilinə tərcümə olunur. Bayaq əvvəldə yadınızda isə vurğulamışdım ki, bəzən ingilis dilində yiyəlik olan birləşmə Azərbaycan dilində yiyəlik hal deyil. Bu formada işlənir. 1 liters bottle. 1 litrlik butulka. Baxın, 1 litrlik butulka şüşə Azərbaycan dilində mənim bildiyim qədərilə yiyəlik deyil. Və yaxud da 1 days holiday. Bir günlük tətil. Amma ingilis dilində yiyəlik aldı. Baxın. 1 days, bir apostrof S-dən əvvəldir. Niyə? Çünki 1-dan sonra day S-lə cəmlənə bilməz. Çünki birdən sonra tək isim gəlir. 1 kilos sack. 1 kiloluk kisə. A second pause. 1 saniyəlik fasilə. Cəmləndirək indi. 2-dan sonra liter sözü cəmdə gəlir. S-lə cəmlənir. 2 liters. S cəm şəkilçisi olduğuna görə apostrof tək olur. Ondan sonraki S ixtisar olunmuş olur. 2 liters bottle. 2 litrlik şüşə. 3 days holiday, 3 günlük tətil. Yenə 3-dən sonra day S-lə cəmlənir. Çünki miqdar sayda ondan sonra gələn isə mütləq cəmdə olmalıdır. S cəm şəkilçisi olduğu üçün apostrof təkdə gəldi. 5 kilos sack, 5 kiloluq kisə. A second pause dedik. 2 seconds, 2-dan sonra saniyələr cəmlənib. Pause, 2 saniyəlik fasilə. Burada 2 seconds, 2-də 2 kəsr sayda ola bilər. Amma biz burada fasilə, 2 saniyədən danışırıq. 2 saniyəlik fasilə demiş oluruq. 8-ci qeydimiz. Apostrof S bəzi isimlərdən sonra gələrək yer bildirir, məkan bildirir və ikinci isim işlədilmir. Amma yenə də həmin hissə yiyəlik olur. Possessive case və yaxud da genitive case şərti ilə verilibsə onu götürürük. Nədir bunlar? My uncles. Deyirəm ki, we stayed at my uncles. Biz əmimgildə, dayımgildə qaldıq. Gildə, biz Azərbaycanda deyirik əmimgildə. Ev sözü əmimin evində, dayımın evində əvəzinə deyirik dayımgildə qaldıq. İngilis dilində deyir ki, we stayed at my uncles. Əmimgildə qaldıq və at my uncles'dan sonra, apostrof S-dən sonra house sözü işləmir, amma yenə də yiyəlidir. Deyək ki, at the baker's, çörək dükanından aldım, çörək dükanında. At the grocer's, ərzaq dükanı. At the chemist, aptek. At the Brown's, Brownlar cildə. At the travel agent, səyahət agentliyi, ofis mənasında ofis sözü ixtisar olub. At Tom's, Tom cildə. At the butcher's, ət dükanında. Sonra at the dentist, diş həkimi. At the news agent's, qəzet köşü. At the florist, gül dükanı. At the greengrocer's, tərəvəz dükanı. Və bu sözlər apostrof S-lə verilir. Yiyəlik haldadır. Bir dənə at the Brown's, Z Brown's olanda, soyad olanda S apostrof olur. Qalan hamısında apostrof S olur və yiyəlik haldır. Burada bəziləri, misal at the baker's, bu hərfi böyük ilə yazılarsa, bu soyadlı apostrof S-dən sonra olur. Bu hərfi kiçik ilə yazılarsa, bu çörək mağazası və apostrof S-dən əvvəl olmalıdır, təkdə olur yəni. 9-cu qeydimiz, bəzi ifadələrdə həm of, həm də apostrof S eyni anda işlədilir. Misal üçün, a friend of my brother's ifadəsi my brother's friend'in qarşı. My brother's friend, qardaşımın dostu. Bunu friend'i əvvələ atanda deyirəm a friend of my brothers. Həm of var, həm də apostrof S. Yalnız insan anlayışı bildirən hər ikisində. İnsan anlayışı bildirən isimlər üçün tətbiq olunur. Və yaxud da a brother of my friend's brother, dostumun qardaşı. A brother of my friends də, my friend's brother da hər ikisi
yiyəlik haldadır və doğru formatdadır. Yiyəlik halın digər qaydalardan fərqləndirilməsi. Yəni, apostrof S sadəcə ismin yiyəlik halı deyil. Biz apostrof S-i deyək ki, baxırıq. Apostrof S bəzən is, apostrof S bəzən has, apostrof S bir yerdə as mənasını verir. Asın, yəni bunların qısaldılmış formasıdır. Misal üçün, bu hissəni elə deyə bilərik ki, harda let apostrof S görsəz, bu let as deməkdir, let faildir və bundan sonra daha çox mürəkkəb tamamlıq cümləsi formalaşır. Bu, heç vaxt ismin yiyəlik halı deyil. İndi baxırıq. Apostrof S, is, has, as və yiyəlik halı üçün qısaldılmış forma ola bilər. Yəni, apostrof S üçü burada, bir də bayaqdan izah elədiyim ismin yiyəlik halı. Fərqləndirək indi bunları bir-birindən. 1. Apostrof S-dən sonra verb ing gəlib və xəbər olacaq verb yoxdursa, yəni verb ing-dən başqa bir feil yoxdursa, deməli verb ing özü xəbərdir. Onun qarşısındakı apostrof S də is-dir. Baxaq, the boy is writing a letter. Baxın, writing-dən sonra bir feil yoxdur. Writing özü xəbərdir. Deməli, onun qarşısındakı apostrof S is-dir. İsmin yiyəlik halı deyil. The boy is writing a letter. Oğlan məktub yazır. Apostrof S is writing xəbərdir. İndi növbətiyə baxırıq. The boy's writing is bad. Writing-dən sonra is var, to be feili var. Deməli, xəbərimiz to be-dir. Writing isə isimləşmiş formada gerunddur. The boy's writing, oğlanın yazısı pisdir. Apostrof S orada yiyəlikdir. Çünki writing xəbər deyil. Apostrof S-dən sonra feilin üçüncü forması və yaxud da qaydalı feildə verb plus id. Elmi adı participle to deyirik. Deməli, apostrof S-dən sonra participle to gəlibsə, ardınca əlavə bir isim üstəgəl xəbər mövqeyində feil yoxdursa, apostrof S, is və ya has köməkçi feillərinin qısa forması olur. Misal üçün, the girls lost her bag. The girls lost her bag. Burada lostdan sonra feil yoxdur. Xəbər olacaq başqa feil yoxdur. Deməli, xəbər funksiyasında işlənib lost, apostrof S-də has olacaq. The girl has lost her bag. Qız çantasını itirib. The girl's lost bag was cheap. İkinci cümlədə isə lostdan sonra baxın, bag isimdir və ondan sonra da was xəbər funksiyasında to be gəlib. Deməli, orada apostrof S ismin yiyəlik halıdır. Necə olur? Bax belə. The girl's lost bag, qızın itmiş çantası, was cheap, ucuz idi mənasını vermiş olur. Davam edirik. Apostrof S-dən sonra cümlə verilib, apostrof S-dən sonra an, this, that, these, those, got, been, going, very, so, such, much, just, miqdar sayı feilsiz gələrsə, apostrof S, is, has köməkçi feilinin qısa forması olur. Misal üçün, Hikmət is 10 years old. Miqdar sayı gəlib. Is 10 years old. The teacher has just finished. Just gəlib. Has just finished his lessons. Tom is a doctor. Tom həkimdir. Amma baxın, Tomun həkimi desək, olmayacaq. Tom's doctor. Tomun həkimi burada yiyəlidir. The boy's got a big bag. The boy has got a big bag'dir. Got gəlibsə, apostrof S has'dir. The student is going to do his home task. Going gəlibsə, apostrof S-dən sonra apostrof S mütləq is'dir. Is going to do his home task olmuş olur. Apostrof S-dən sonra isimsiz sifət və ya sözünü gələrsə, apostrof S, is köməkçi feilinin qısa forması olur. The student is clever. Baxın, sifətdir. Apostrof S-dən sonra sadəcə sifət gəlib. The student is clever. Tələbə ağıllıdır. Və yaxud da sözünü ilə baxaq. The student in the room. The student is in the room. Tələbə otaqdadır. Baxın, bu bir cümlədir və xəbəri yoxdur. Deməli, apostrof S orada xəbər funksiyasındadır və is'dir. Əgər apostrof S, he, she, it, who, what əvəzliklərinin, where, there, here zərflərinin this, that işarə əvəzliyinin sonunda gəlibsə, bax gördünüz, heç biri isim deyil. Bunlar isim deyilsə, ismin yiyəlik hal şəkilçisi bunların üzərində də gələ bilməz. Əvəzlik və zərflərindən sonra işlənən is və ya has feillərinin qısaldılmış formasıdır və ismin yiyəlik halı deyil. There is
Bax, there is there ifadəsidir. There is much water on the floor. Döşəmənin üstündə çoxlu su var. He is a student at the university. O universitetdə tələbədir. Əgər apostrof S-dən sonra afraid, proud, fond, interested gələrsə, bu bilirsiniz nədir? To be afraid of, to be proud of, to be ilə olan bəzi feillər ki var, expression şəklində verilir. Orada o expressionlardan əvvəl ən çox sizə Dövlət İmtahan Mərkəzinin suallarında afraid, proud, fond, interested çıxır. Bunların qarşısındakı apostrof S hər zaman isdir, diqqətli olmaq gərəkdirir. Baxın, Yusuf is interested in sports. Yusuf idmanla maraqlanır, idmanın marağındadır. Əgər apostrof S-dən sonra my, your, his, her, its, our, their yiyəlik əvəzlikləri, Azərbaycan dilində bu həm yiyəlik əvəzliyidir bunlar, həm də mənsubiyyət şəkilçisi əvəzində də işlənir. Çünki ingiliscəsində qrammatik mənsubiyyət şəkilçisi yoxdur. Məsəl üçün deyirəm, kitabımı ver, give book, orada mənsubiyyət şəkilçisi olmadığı üçün deyirəm, give my book. Kitabımı ver deyirəm, mənim sözünü işlətməyə də bilirəm. Amma ingiliscəsində mütləq işlədirəm. Bu, yiyəlik və mənsubiyyət əvəzlikləri gəlirsə, bunların qarşısındakı apostrof S heç vaxt ismi yiyəlik halı ola bilməz. Kənan is my classmate. Kənan mənim sinif yoldaşımdır. Əgər apostrof S let feilindən sonra gələrsə, apostrof S asdır. Biraz əvvəl burada da demişdik. Let us mənasını verir. Let's visit our teachers tomorrow. Gəlin sabah müəllimlərimizi baş çəkək, müəllimlərimizin yanına səfər edək. Gəldik isimlərdə cins anlayışı. Yəni bu o demək ki, ismin yiyəlik halı bu qədər, bitdi. Cins anlayışı da sadə bir şeydir. Qarşımıza çıxa bilər irəliləyən zamanlarda deyək ki, əvəzlik bölməsində. Ona görə qısa bir baxış ataq. Masculine, yəni kişi cinsi bildirən isimlər. A boy, a man, a policeman, an actor, an uncle, a lion, a waiter, a salesman, a landlord ən çox işlənənlərdir və sair. Bunlar kişi cinsidir. Əvəzliklə əvəz eləyəndə də he olur. Feminine, qadın cinsi. A girl, a woman, an aunt, a policeman, a lioness, a waitress, a salesman, a landlady xanımları bildirir. Bu o deməkdir ki, buradan da görürsünüz, ES və INE şəkilçisi ilə kişi cinsini bildirən peşələrdən xanımlara aid olan peşələri düzəltmək olur. An actor, an actress, a waiter, waitress, a poet, poetess, a host, hostess, a prince, princess, a hero, heroine, xanım, qəhrəman mənasını verir. Neutral, orta cins, bütün cansız və ortaq isimlər orta cins hesab edilir. Misal üçün, a car, a table, a doctor. A doktor niyə orta cinsdir? Çünki xanım da ola bilər, bəy də ola bilər. A student, tələbə, qız da ola bilər, oğlan da ola bilər. A teacher, xanım da ola bilər, bəy də ola bilər. A baby, qız uşağı da ola bilər, oğlan uşağı da ola bilər. A cousin, həm əmi qızı, həm əmi oğlu. Dayı qızı, dayı oğlu, qızı, bibi oğlu mənasını verir. İndi isə gəlin ismin yiyəlik halına bir neçə testin üzərində baxaq. Choose the correct variant. Düzgün variantı seç. Yesterday's meeting. Dünənlərin İclası. Biz bayaq dedik ki, today, tomorrow, yesterday hər zaman təkdə olur. Bunları cəmləndirə bilmirik. Cəmləndirə bilmiriksə, S cəm şəkilçisi və üzərində yiyəlik hal forması yaza bilmərik. Deməli, 1 yanlışdır. 2. Jack and Jane's mother. Sadəcə sonuncuya apostrof S qoyulub və mother sözü də təkdədir. Jack və Jane'in anası. Apostrof S şərikdir. İkisinin bir apostrof S varsa, deməli, ana da şərikdir. Ana şəriksə, deməli, bunlar Jack və Jane qardaş bacıdır. Doğru variantdır. 2 weeks holiday. Biz bilirik ki, 2 miqdar sayıdır. Birdən başqa bütün miqdar sayıları cəm isimlə işlənir. Week cəm olmalıdır. S-lə cəmlənir. S-lə cəmlənirsə, apostrof S cəm şəkilçisindən sonra tək başına gəlməlidir. Burada isə S cəm şəkilçisi olmadan sadəcə apostrof S yiyəlik artırıblar. Bu da yanlışdır. Men's work. Kişilərin işi iş sayılmayan isimdir və yaxud da ümumi iş də ola bilər. Kişilərin işi doğru variantdır. Doğru cavab oldu. 2, 4 variantı. Digər bir testə baxaq. Choose the correct sentence with the noun in the possessive case. Şərtə diqqətlə baxın. İsmin yiyəlik halı deyəndə noun in the possessive case deyəcək. Baxırıq. The table's leg is broken. Stolların ayağı yazıblar. Birinci, stolların deyirsənsə ayağı olmazdı. İkinci, stol bir əşyadır. Əşyanın yiyəlik halı apostrofla düzəlmir. Ofla düzəlir. Bunu çıxdı. Today's newspapers haven't been delivered yet. Bugünün qəzetləri hələ çatmayıb. Bugünün təkdədir. Apostrof S təkdə olduğu üçün düzgündür. Qəzetləri də düzgün. Doğru cavab B variantıdır. Digərlərinə baxın, niyə səhvdir? Do you know pupils duty? Sən
Pupil sözün köküdür. S də cəm şəkilçisidir. Apostrof S cəm şəkilçisinin üstündə gələrdisə, biz dedik ki, apostrofdan sonraki S ixtisar olunur. Yəni, S və ES əgər lər şəkilçisidirsə, bu apostrof yiyəlik hal olur. Bundan sonraki S ixtisar olunur. Ona görə C səhvdir. This ship is very modern. Burada apostrof S bayaq siyahıda qeydlərdə vurulardı ki, apostrof S-dən sonra just, very gəlibsə, apostrof orada is'in qısaldılmış formasıdır. Is very modern olur. Yiyəlik halda apostrof S-dən sonra heç vaxt very gələ bilməz. Və she spoke about women's right. Women, qadınlar cəmdədir. Nə tək, nə də cəm formasında heç vaxt bu sözün sonuna S birləşə bilməz. Çünki bu onsuz da S qəbul etmədən cəmi belə kökdən dəyişib ki, burada da cəmdədir. Ona görə bunlara heç vaxt S birləşmir və yiyəlik halı hər zaman apostrof S olur. Bu formatları kökdən dəyişən woman, woman, man, men, child, children, sonra goose, geese, louse, lies, mouse, mice. Bunların yiyəlik halı hər zaman apostrof S olur. Haradasa tək apostrof görsəniz bunlarda S apostrof görsəniz bilin ki, səhvdir. Son bir testdə də baxaq. Bununla da dərsimizi yekunlaşdıraq və siz təbii ki, testlərinizi istər Dövlət İmtahan Mərkəzinin test bankından, istər güvən nəşriyyatından, istər hər hansı bir yerdən işləyib, əgər qaranlıq qalan hər hansı bir hissə olarsa, o hissənin konkret izahını deyərsiniz, short videolar şəklində paylaşarıq, siz də izləyib öyrənərsiniz. Baxırıq. Which of the given expressions are incorrect? Hansı ifadə yanlışdır deyir? Three miqdar sayıdır. Ondan sonra gələn isim weeks cəmdə olmalıdır. Cəmdə olduğu üçün S cəm şəkilçisidir. Apostrof tək gəlib. Vacation doğrudur. 3 həftəlik məzuniyyət. Bu doğrudur. Bizə incorrect lazımdır. Baxın, bayaq dediyim kimi men, kökdən dəyişir. Hər zaman apostrof S ilə olur. Amma burada S apostrof S yazıblar. Açıq aydın səhvdir. Deməli, incorrectdir. Biri 2-dir. The Browns house. Əvvəldə bayaq dedik, cəmlənmədə dedik ki, soyadların qarşısında Z gələrsə, bütöv ailəni bildirir və toplu isim olur. Və hər zaman da S larlər şəkilçisi ilə işlənir. Buna görə də S larlər şəkilçisi olduğu üçün The Browns yiyəlikdə də işlənəndə apostrof tək olur. Çünki ondan əvvəlki S cəm şəkilçisi olduğuna görə apostrofdan sonraki bu S-i ixtisar eləmiş oluruq. 3 də səhvdir. Bizə də səhv lazımdır. Deməli 2-3 doğru variantdır. Amma 4 isə ümumiyyətlə qrammatik olaraq doğrudur. Çünki bizdən doğrunu deyil, səhvi soruşurdu. Maria's wish, Maria'nın arzusu. Belə, bu qədər. Əvvəldə dediyim kimi, kanalımıza abunə olun, dərslərimizi mütəmadi izləyin. Əmin olun ki, xüsusi hazırlıqlara qoşulmadan sadəcə bizim kanalı izləməklə də universitetə qəbul ola bilərsiniz. Siz bunu bacararsınız. Növbəti dərslərdə görüşənədək kanala abunə olun və bizi daim izləyin. Xudahafiz. Wow.